Sosial təhsil kanalından hər kəsə salamlar. Mən Camran, kanalıma və videolara xoş gəlmisiniz. Bugünkü mövzumuz TikTok-da qaydetmə və video izlənməsini artırmaq olacaq. Sizlər üçün sosial şəbəkədə necə tez inkişaf etməyin yollarını axtarıram, bəyənib, takip edirəm, məni dəstəkləyə bilərsiniz. TikTok hesabımızda izlənməsini artırmaq istədiyimiz videoya daxil oluruq. Daha sonra sağ aşağı tərəfdən üç nöqtəyə basaraq Video linkini kopyalayırıq. Kopyaladıqdan sonra Chroma daxil oluruq. Chroma-da Zefo yazaraq axtarışa veririk. Axtarışda bizimci çıxana daxil oluruq. Belə doğrulanma gəlir, gözləyirik. Doğrulama keçdikdən sonra isə serverə avtomatik yönləndirir bizi. Belə bizdən yazılı təsdiq istəyir. Onu yazıb keçdikdən sonra keçirik. Və burada VFS, yəni görüntüləmə basırıq. Köpələdığımız linki buraya yapışdırıb buaxtarışa veririk. Və axtarışdan sonra gələn video işarəsinə basırıq. Və beləcə min baxış yönləndirildi. Qeyd etdim ki, hər 4 dəqiqədən bir min baxış verilir Siz sizə və hər 4 dəqiqədən bir min baxış göndərə bilərsiniz. Hə, çətindir TikTok-a. Gördüyünüz kimi artıq min baxış gəldi yenidən keçidib saytın favorit bölməsinə basırıq və kopyaladığımız URL-ni bura yapışdırırıq. Axtarışa veririk və açılan səhifədə submit, yəni qaydət işarəsinə basırıq. Gözləyirik və gördüyümüz kimi artıq yönləndirdi. Yenidən TikTok-a giriş edirik və bütün səhifəni basıb gördüyümüz kimi 110 qaydətmə artıq gəldi. Bu qədər dostlar. Bugünkü videomuzdan bəyənib, abunə olub mənə dəstək olmağı unutmayın. Yeni videolarla görüşəcəyəm.